öyrənmək həqiqətən tərbiyə üsuludurmu? Mütəxəssislər nə deyir bu məsələdə? Nələrə diqqət etmək lazımdır? Bir Allah şahiddir ki, mən səni elm namını tənbih edirəm. Qoyunun bir qoyun. Bu! Döymək tərbiyə üsulu ola bilərmi? Xeyr. Başa salmaq lazımdır uşağı. Balışa vaxtında o qədər atam mənə döyüb, sonradan axıllı olmuşam, sonradan atamı qədər bilmişəm ki, atam düz idi. Döymək tərbiyə üsulu ola bilməz. Şiddət döymək uşağı əksinə pis təsir edir. Mən də uşaqlarıma vaxt ikən vurmuşam, amma nəyinsə səbəbi, nə problemlər olanda, amma indi peşman olmuşam. Uşaqları düzgün tərbiyə üsulu zamanı cəzaya ehtiyac duyulanda ən çox əl atılan üsul məhz döyülməkdir. Nədənsə ta binəyi qədimdən döyülmək bizim tərbiyə üsulumuzdur. Psixoloqlar döyülmənin tərbiyə prosesini pozduğu qənaətindədirlər. Belə ki, döyülən uşaqlarda aqressiya artır və ata-anaya qarşı nifrət yaradır. Tərbiyə üsulunda döyülməni metod kimi istifadə eləməsinlər, alternativ üsullardan daha çox istifadə eləsinlər, mükafatlandırma kimi, rəğbətləndirmə kimi, oyun kimi, söhbət kimi, yarış kimi bu tip şeylərdən daha çox istifadə eləsinlər və ya emosional küskünlükdən istifadə eləyə bilərlər. Valideyn uşağı tərbiyə etməyin daha effektiv yolunu axtarmaq əvəzinə daha asan olan fiziki gücü tətbiq eləyir ki, bu da uşaqların fikirlərini sərbəst ifadə etməsinə mane olur. Belə olan halda uşaqların cəmiyyətlə, ətrafla münasibəti sərt və kobudlaşır. Aqressiyanı yoldaşlarına və müəllimlərinə ötürən uşağın məktəbdə də döyülmə ehtimalı mümkün olur. Cəza növləri kimi zorakılığın tətbiq edilməsi ən son həddə olsa belə mümkün deyil ki, tətbiq edilsin. Çünki 2014-cü ildə qəbul edilmiş müəllimlərin etik davranış qaydalarına görə müəllimlərin şagirdlərə qarşı hər hansı bir zorakılıq tətbiq edilməsi yol verilməzdir. Qanunvericilik aktlarında şagirdlərin cəzalanması üçün kifayət qədər mexanizm var. Amma biz bunların demək olar ki, heç birini tətbiq etmirik. Döyülmənin cəza növü olduğunu düşünsək, döyülməni tətbiq edənin özü də cəzasız qalmır. Kimisə döyməsi bu bir inzibati xətadır. İnzibati xətalar məcəlləsinin 157-ci maddəsinə görə döymə inzibati xəta hesab olunur və onun inzibati xətanı törədən şəxsi 300 manatdan 500 manata qədər cərimə və inzibati xətanın xarakteri nəzərə alınaraq 2 aydakı inzibati həbs nəzərdə tutub. Aristotelin sözü ilə desək, döyməklə uşağı yalnız körlamaq olar. Onların nəsihətdən çox yaxşı nümunəyə ehtiyacı var. Yəni, özünüzü tərbiyə edin və övladlarınıza ola biləcək ən yaxşı nümunə olun ki, sonrasında özünüz utanmayasınız.